Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən özümü Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına və Azərbaycan Respublikasının vice prezidenti Mehriban xanıma tuturam. Cənab prezident, siz and içmə zamanı hər bir Azərbaycan vətəndaşının hüquqlarının qorunmasına və müdafiə edilməsinə söz vermişsiniz. Və hər bir Azərbaycan Respublikasının fərdinin prezidenti olmağına söz vermişsiniz. Mən bir Azərbaycan Respublikasının fərdi olaraq sizə müraciət edirəm. Mən Həsən Fuqar Nadiroğlu, Azərbaycan Respublikası Bərdə rayonunda 1979-cu ildə anadan olmuşam. Və iki anəliyəm, iki övladım var. Hal-hazırda Bərdə şəhərində yaşayıram. Cənab prezident, sizə mən ölkə batısı kimi yox, bir övladları olan valideyn kimi müraciət edirəm. Cənab prezident, siz övladlarınızın burnunu qanamağına rəva görməzsiniz. Allah Taala bütün övladları qorusun. Cənab prezident, mən 3 dəfə beyin ifrizi keçirmişəm. 2014-cü ilin may ayında sənədlərim buradadır. Bir dəfə 2017-ci ilin dekabr ayında bir dəfə və 2018-ci ilin noyabr ayında bir dəfə və əlavə olaraq şəkər xəstəsiyəm. Cənab prezident, mən 3 ay bağlısı yatmışam. Mənim bəzi sənədlərimi toplayıb Azərbaycan Respublikası Bərdəlavi Səhiyyə Şöbəsinə ətəbilmişəm və onlar da sənədləri vuruflar Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi yanında tibbi ekspertizə komitəsinə. Cənab prezident, onlar cavab gəlib ki, Səhiyyə Nazirliyindən sənə pensiya düşmür. Sən 6 ay banisədə yatmalısan. Mən sizə sual verdim, cənab prezident və Mehriban xanım. Biz Bərdə rayonunda 6 aydan beyin iflicinə görə hansı bir müəssisə var ki, həm orada vəsaitsiz yataq, həm də vəsaitsiz iynə dərman versinlər. Mən bunlar mənim əlavə olaraq bu sənətlər geri qaçanan əlavə. Cənab prezident, mən sizə sual verirəm. Mən Səhiyyə Nazirliyində geri adamlara pensiya verilir ki, onları görüb mən həsəd aparıram ki, cənab prezident, kəş mən xəstə olmayardım, şikəst olmayardım, bunlar kim olardım, gedib işləyərdim və pensiyaya ehtiyacım olmazdı. Ancaq onlar pensiyaya ehtiyaclar var. Allahın işidir. Amma burada Allahın işlərinə barmaq eləyən Bərdəvənin səhiyyəsi var. Cənab prezident, mən sizə müraciət edirəm. Mənim vəziyyətim acınacaqlıdır. Mənim vəziyyətim acınacaqlıdır və heç bir yerdə mənim gəlirim yoxdur. Nə pensiyalam, nə sosial yardım. Mən beyin iflic xəstəsiyəm. Cənab prezident, mən sizə bildirirəm ki, mən öz haqlarımı tələb edirəm. Mən sizdən xahiş edirəm, çox xahiş edirəm. Bir ölkə vətəndaş kimi mənim bu işlərimə baxasınız. Cənab prezident, mənim övladlarım Rusiyada dünyaya gəliblər. Və görürsünüz bunu, mənim övladlarım Rusiyada dünyaya gəliblər. Və siz bunlara baxırsınız. Bu sənədlərə və bu mənim övladlarımın şəxsiyyət vəsiqələridir. Mən öz haqqımı tələb edirəm, öz hüquqlarımı tələb edirəm.
cənab prezident, əgər mənim haqqımı və hüquqlarımı siz və Mehriban xanım müdafiə eləməyəsinizsə, mən Rusiyanın Azərbaycanların səfirinə müraciət edib, Azərbaycan vətəndaşlığından açqaz eləyəm, imtina eləyəm və Rusiyanın vətəndaşlığını qəbul edəyəm. Cənab prezident, sizi vicdanınızla qarşı-qarşıya qoyuram. Məni bu isti yuvamdan dəqiq çalmışdır.